Növbəti bir rəzalət, növbəti bir biabırçılıq qanun adına ümumiyyətlə, insanları dövlətin yarandığı gündə o dövlətin yaradıcısının abidəsini ziyarət etdiyinə görə tutub polis idarəsinə gətirmək, sonra ona məhkəmə qurulur rəzalət. Ayıb olsun bunu sifariş edənlərə də, bunu icra edənlərə də. Sifariş də sözsüz ki, İlham Əliyevin özündən heç ola bilməz. Deməli, bir saxta protokol tərtib ediblər 8 nəfər barəsində. Onlardan bir üçü haqqında məhkəmə baxışı keçirildi. Məsələdə belədir ki, o sənədlərlə tanış olanda məlum olur ki, hətta bunlar bizim barəmizdə cinayət işi qaldırmaq düşüncəsində imiş. Sonra təhqiqatçı həmin cinayət işini inzibati hüquq pozma ilə əvəz edildi. Məhkəmə əlbəttə heç nə araşdırmadı. Şəxsən mənimlə bağlı ümumiyyətlə çox ciddi qanun pozuntuları oldu. Əvvəla mən öz vəkilimin gəlməsini istədim, dövlətin təyin etdiyi vəkildən imtina elədim. Bunu nəzərə almadı, istəyir ki, məhkəmədən xahiş elədim ki, məhkəmə təxirə salınsa və mənim müvəkkilimin iştirakinə keçirilsin. Müşavirə getdi və təzədən gəlib elan elədi ki, 300 manat cərimələnirəm. Yəni digərləri də Bəxtiyar Hüseynli və Mirzə Aydınlı bir də toplu yapıldı. Hər birimiz haqqında 300 manat cərimə kəsildi. İlham Əliyevin ofşor hesablarına yəqin göndərəcəklər, biraz çatmır orada. Nə deyək, indi biz bunu apellyasiya şikayəti verəcək sözsüz ki və davam etdirəcək və vəkillərlə məsləhətləşib bunu Avropa İnsan Hüquqları Məhkəməsinə qədər daşıyacaq.